Salam, hoş gördük her birinizi. Bugünlerimin çok lezzetli, çok tadlı ıslak kek hazırlayacağım. Çeç kabının içerisinde hazırlamaya geçmeden önce kanalıma desteği için abone olup beğenmeyi ve videolarımı sona kadar izleyip yakınlarınızda paylaşmayı unutmayın. İndi ise geçecek hazırlanmasına. Hazırlayacağım kabın içerisine 4 adet yumurta, stekan yarım şeker tozu ve bir bağlamada şekerli vanilya ilave edip mikserle ağarıp köprünceye dek karıştırırım. Yumurta ile şeker tozu ağarıp krem haline geldikten sonra mikseri dayandırıp 1 stekan katıp 1 stekan bitki yağı ve 3 yemek kaşığı kakao ilave edip tekrar mikserle karıştıracağım. Yaxşı karıştırıp hallettikten sonra 2 stekan eleyerek un elav edirəm. Unu eleyip elav etdikdən sonra bir bağlamada qabartma tozu elav edip tekrar mikserle karıştıracağım xəmiri. Xəmirim artık hazırdır. Xəmiri bir kenara koyup pişireceğim kabın içerisini kereyağı ile her tarafını yağlayıram. Pişireceğim. Qabı yaxşı yağlayıp bitirdikten sonra bir yemek kaşığı un əlavə edip her tarafını unlayacağım. Pişireceğim qabın her tarafını unladıktan sonra hazırladığım xəmiri əlavə edip önceden isittiğim 180 dereceli sobada 40 dəqiqəyə pişireceğim. Keksi pişirerken 30 dakika ərzində şərtdir ki sobanın qapağı açılmasın. 30 dakikadan sonra açıp yoxlamaq olar. Artık keksim pişibdir. Gördüğünüz gibi çok güzel qabarıbdır. Keksi bir kenarda gözlədib sousunu hazırlayacağım. Sousu için bir qazanın içerisine 2 stekan süd əlavə edirəm. Ve bir kofe fincanı ile şeker tozu. Bir kofe fincanı ile de bitki yağı əlavə edirəm. Ve 3 yemek kaşığı kakao. 50 gram tünd şokolad.
50 qram da südlü şokolad əlavə edib qarışdırıcı ilə qarışdırıram. Ocağın üzərinə qoyub şəkər tozu ilə şokolad əridikdən sonra götürürəm. Şəkər tozu ilə şokolad əridi, ocaqdan götürüb biraz illıq hala gəlməyini gözləyirik. Bu arada da keksimizi bu cürünə tərif etməliyik ki, yapışmadığından əmin olmalıyıq. Yəni çıxararkən rahatlıqla çıxara bilək deyə. Keksimiz də çox soyuq olmamalıdır, biraz illıq şəkildə olmalıdır. Hər ikisi illıq şəkildə istifadə edəcəyik. Bu cürünə çöpləri yerləşdirirəm ki, içərisinə rahatlıqla sos çəksin. Deyə. Çöplər yerləşdirib bitirdikdən sonra sosu əlavə edirəm. Sosu hər tərəfinə əlavə etmək lazımdır ki, keks yaxşı islansın. Sosu əlavə etdikdən sonra 40 dəqiqə ən azı gözləmək lazımdır ki, sos yaxşı canına çəksin. Və 40 dəqiqə keçdi, sosu yaxşı canına çəkibdir. Üzərində olan çubuqları çıxardıram. Və bu qaydada keksi çevirərək qabın içərisindən çıxardıram. Zövqə görə üzərinə əridilmiş şokolad və xırda doğranmış qoz ləpəsi əlavə edirəm. Siz istəsəz əlavə etməyə də bilərsiniz. Və budur, mənim artıq ıslak kekim hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Görünüşü qədər dadı da möhtəşəmdir. Əminəm ki, sizlər də sevib hazırlayacaqsınız. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın. Və zil səsini aktiv edərək paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.